Çay içmək istəyirsən, ürəyindən çay keçir, işdə. İşdə çay qadan, iç. Çaydır, çayı götürdün, içdin, vəsə. Sənin bəlkə ürəyin çaya eləməyin də onu, xətrinə dəyər sizi. Adı çaydır, dadı konfetdir. Adı çaydır, dadı tortdur. Adı çaydır, dadı şirniyyatdır. Başa düşürsünüz? Ona görə də çaydan niyə istifadə edir? Yəni kəndini kullanılmış hiss eləyir. Yazıq. Çayın adından istifadə edib dünya aləmi yeyirsiniz. Ayıp deyil. Ayıp deyil. Ayıpdır. Üçdə çay. Mən oturub düşünürəm ki, mən suyu nə ilə içim axşam? Mən belə şəxsən fikirlərim yoxdur ki, mən, vay mən nə var, mən suyu nə ilə içim? Suyu götürürəm. Niyə? Çünki mən su içmək istəyirəm. Sən su içmək istəyirsən, çay içmək istəmirsən. Sən çay içmək istəmirsən. Sən oturub yemək yeməyə və yaxud da şirniyyat yeməyə bəhanə axtarırsan.